Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Türkiyədə oxuyan Naxçıvanlı tələbələr sədərə gömrük keçid məntəqəsindən bu ölkəyə buraxılsa da Azərbaycanın digər bölgəsindən olan tələbələr geri qaytarılır. Gündəlik Naxçıvana istinadla xəbər verir ki, bu barədə bir qrup tələbə və onların valideynləri məlumat verib. Ankarada magistr təhsili alan Saatlı rayon sakini Sevinç Babayeva deyir ki, gömrükdəki ayrı seçkiliyə etiraz etsə də nəticəsi olmayıb. Naxçıvanlı tələbə yoldaşlarımdan eşitdim ki, Türkiyədə oxuyan tələbələri sədərə gömrüyündən buraxırlar. Sevincəy bilet alıb Naxçıvana uçdu. Gömrükdə öyrəndim ki, sən demə, yalnız Naxçıvandan olan tələbələr buraxılırmış. Etiraz etdim, xeyir olmadı. Axşama qədər gömrükdə gözlədim, müşahidə etdim ki, sərhədçilər pul alıb istədikləri adamı buraxır. Çıxarıb telefonla çəkmək istəyəndə sərhəd xidməti və gömrük əməkdaşları icazə vermədi. Orada mənim kimi çoxlu tələbə gözləyirdi. Dedilər ki, yalnız Naxçıvanlıları buraxırıq. Səs-küy saldım. Lakin əlahiddə sərhəd diviziyasından icazə almağım deyildi. Şikayətçi bildirir ki, səhəri gün əlahiddə sərhəd diviziyasına gedib. Orada saatlarla gözləsə də nəticəsi olmuyor. Bəlkə alınar deyə yenidən gömrüyə qayıtdım. Yenə də eyni şeylər təkrarlandı. Onu da öyrəndim ki, pulla yalnız yerli adamlar buraxılır. Naxçıvanlı olmayanlar isə heç pulla da buraxmırlar. Mən isə tələbələr arasında qoyulan ayrı seçkiliyə etirazımı davam etdirdim. Bu zaman mülki geyimdə bir nəfər yaxınlaşıb dedi ki, sən çox səs-küy salırsan, təcili Naxçıvanı tərk etməsən, sənin üçün pis olacaq. Bundan sonra havalimanına qayıdıb bilet aldım və geriyə qayıtdım. Lirikdən olan şikayətçi Qasım Qurbanov isə deyir ki, övladı İstanbul Universitetinə qəbul olub. Maddi cəhətdən gücü yetmədiyi üçün onu təyyarə ilə yola sala bilmir. O da eşidib ki, Naxçıvanda sərhəddən tələbələri Türkiyəyə buraxırlar. Oğlunu Naxçıvana göndərib. Ucuz başa gəlsin deyə onu Naxçıvana yola saldım. Gömrükdən zəng etdi ki, yalnız Naxçıvanlı tələbələr Türkiyəyə buraxılır. Orada tanışlarım vardı. Onlardan xahiş etdim ki, kömək etsinlər. Yenə də mümkün olmadı. İki gündən sonra oğlum geri qayıtdı. İndi məcburam ki, borc tapıb oğlumu Türkiyəyə təyyarə ilə yola salam deyə şikayətçi bildirib. Naxçıvan şəhərində yaşa obyektlərinin, mağaza və marketlərin, poçtların qarşısında avtomobil saxlamaq qadağan edilib. Baxmayaraq ki, həmin ərazilərdə saxlamağı qadağan edən yol işarəsi qoyulmayıb. Sakinlər bildirir ki, bu işləri nizama salmaq üçün hər iki obyektin qarşısına iki əli dəyənəkli polis əməkdaşı cəlb olunub. Alışveriş üçün Naxçıvan şəhərinə tez-tez yol düşən Şərur rayon sakini Murad Hacıyev qeyd edir ki, xüsusi park yeri olmadığından avtomobilini harda saxlayacağını bilmir. Sanki Gestapo rejimidir. Hər obyektin qarşısına polislər təhkim edilib. Dükandan alışveriş üçün avtomobili saxlayan kimi fitsəsi gəlir. Dərhal obyektə təhkim olunmuş polislər əlində dəyənək üstünə yürüyür. Burada saxlamaq olmaz. Saxlamağı qadağan edən yol işarəsi isə yoxdur. Ətrafda avtomobil saxlamaq üçün xüsusi yerlər də ayrılmayıb. Hardasa məhəllə içərisində yer tapıb saxlamalısan. Tapa bilməyəndə bəzən alış-veriş etdiyin əşyaları əlindən uzaq məsafəyə, təxminən 1 kilometrə qədər daşımalısan. Digər şikayətçi Şəfayət Məhərrəmov isə qeyd edir ki, şəhərdə hansısa yeməkxanaya, çayxanaya girmək istəyərkən də avtomobilə yer tapmaq müşkül məsələ olur. Əvvəllər belə qayda yox idi. Rəşad İsmayılov nazir təyin olunandan sonra bu qayda qoyulub. Etiraz da etmək mümkün deyil, çünki baş ağrısına çevrilir. Ya cərməliyəcəklər, ya da polisə müqavimət adı ilə tutacaqlar. Deyirlər ki, gərək yol kənarında heç bir maşın görsənməyə. Görsənməməsi üçün xüsusi yerlər olmalıdır ki, cəmaat avtomobilini saxlasın. Buna da şərait yaratmayıblar. Binaların həyətində də hər zaman avtomobil saxlamağa yer tapmaq çətin olur, deyə şikayətçi vurğuluyub. Heyvandarlıqla məşğul olan Baybək rayon sakini Azər Nağıyev deyir ki, malqarasını suvarmaq üçün su tapa bilmir. O, əlavə edir ki, əslində su var, ancaq ondan istifadə etmək üçün nasos lazımdır. Həmin ərazidə elektrik olmadığından nasosu işlətmək mümkün deyil. Onun sözlərinə görə, əraziyə elektrik dirəyi çəkmək üçün aidiyyatı qurumlara 650 manat ödəsə də, yaxınlıqdakı restoran sahibi buna imkan vermir. Biz təsərrüfatla məşğuluq, mal heyvan saxlayırıq, bostan əsirik, ümumiyyətlə təsərrüfat işimiz. Bax, buradakı artizana. Bu qormada ən azından suya pul vermirdim da, burada mal heyvanı suvara bilirdim, belə vandan doldururdum. Mənə apardım dövlətə 630 manat pul ödədim işıq idarəsinə.
Gəl dedilər, gəlib sənə işıq verəcəyik. Buradan yeri də su var, malıyı da su var. Müraciət elədim, apardım, pulunu da ödədim. Bu da gördüyünüz kimi transformatordan artizana 100 metr məsafə var. Adlendir şos kimi qoyulacaqdı. Restoran sahibi qoymadı. Nə bilim, o xətti mən çəkdirmişəm, nə bilim. Ona da pul təklif elədik ki, sənə nə desəm verək, əziyyət çəkməyək. Burada mal heyvanımızı suvaraq, otlanacaq yerlərimizi suvaraq. Onu da eləmədilər. Nasoslar vurur, zadvişkaları suvar qalırlar, ağaçlara vurur. Və deyirəm, bə, dövlətimiz, cənab prezident, cənab sədir, cəmaata deyir ki, gedin, təsərrüfatı genişləndirin, təsərrüfatla məşğul olun. Və sizlər bu nə oyundur, bu nə, biz neyin? Naxçıvanda zəlzələ baş verib. Hadisə 5 oktyabr gecə saat 4 radələrində qeydə alınıb. Zəlzələ bir çox sakində qorxu və həyəcan yaradıb. Babək rayon sakini Faiq Nəsirov deyir ki, zəlzələ onu və ailəsini yuxudan oyadıb. Həyət evində yaşayırıq. Güclü silkələnmə və uğultu bizi yuxudan oyatdı. Nə baş verdiyini dərk etmədən həyətə qaçdıq. Həyətdəki hovuzun suyunun yırğalandığını görəndə zəlzələ olduğunu anladım. Digər rayonlarda yaşayan qohumlarımla da əlaqə saxladım. Heç bir dağıntı və itki yoxdur. Zəlzələ ən çox Naxçıvan şəhərində hiss olunub. Şəhər sakini Qurban İmanov deyir ki, onlar da ciddi narahatlıq keçirib. Zəlzələnin episentri İranın Qərbi Azərbaycan vilayətinin Xoy şəhərində olduğu bildirilir. Respublika Seismoloji Xidmət Mərkəzinin məlumatına görə zəlzələ Naxçıvanda 5.3 bala qədər hiss olunub. Rəsmi məlumata görə Naxçıvanda dağıntı qeydə alınmayıb. Lakin zəlzələ nəticəsində Xoy şəhərində 280 nəfər yaralanıb, 200 evə ziyan dəyib. Zəlzələ Türkiyə, İraq və Ermənistanda da hiss edilib. Zəlzələ ocağının dərinliyi 3 kilometr təşkil edib. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.